Aldı. Götürmü. Ayana imkan verdi, indi götürdüm bu telefonu elime. Hadi Lara. Ay Gülzar. Bilsen başımıza neler geldi bacı. Digin anam ölüm. Ayana bir imkan ver de. Ay Gülzar. Tural gelmişti. Geldi yine alemi kattı birbirine. Deyir ki Cemal Rusya'da adam öldürüp gelip. Vallahi bilmirəm eneyim. Başımı itirmişəm ben. Tural qələt edir, başını da daşa döyür. Niyə ona fikir verirsiniz? Onsuz da bütün günü deyir ki, Camalla Saranı ayıracağım bir-birindən. Əsəbləşir də, dəlidir də, baxmayın, fikir verməyin ona. Düz deyirsən. Birdən uşaq düz deyərək, Saranı onsuz da istəmədiyi adama veririk. Sonra uşaq bədbəxt olar, qurban olum. Ay qız, nə danışırsan sən? Başa düşürəm, sən anasan. Mən səndən incik ola bilərəm, sən məndən incik ola bilərsən. Amma bu demək deyil ki, Saranı hər yoldan ötənə verəcəm. Valla tanıyıram, çox yaxşı ailədilər. Tural kimi oğlandı, heç bir əyər əskini eşitməmişəm. Tural düz deyir. Ay Gülzar, sən inan ki, üstümdən böyük yük götürüldü. Bayaqdan dəli olmuşam, Görürsən bu uşağı? Heç kimə də qulaq asmır, Sən Allah Gülzar, o Turalı bir də başa sal. Sonra gedər çatar xalqın qulağına biabır olarıq. Narahat olma. Gəlsin özüm danışacağım onunla. Siz narahat olmayın. Görürsən? Hər şey məhv eləyəcəkdi. Nəsə eləmək lazım? Sara bilsə ki, mən adam öldürmüşəm, mənlə evlənməyəcək. Sənə 100 dəfə demişəm. Bilərəkdən olmayıb. Qəzad da olub.